Ne vaxt neyi edeceğimizi yaxşı bilirik. Ona göre bugün de bizim uğurlu əməliyyatımız artık büyük nəticələrə getirip çıxardı. Ve neyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Azərbaycan xalqı mənə inanır və mən də bu inama arxalanaraq bütün lazımı tədbirləri görürəm, ölkəmizi inamla idarə edirəm, bütün sahələrdə, o cümlədən hərbi quruculuq sahəsində. Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə bugün də bizim uğurlu əməliyyatımız artık büyük nəticələrə gətirib çıxardı. Və nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Azərbaycan xalqı mənə inanır və mən də bu inama arxalanaraq bütün lazımı tədbirləri görürəm, ölkəmizi inamla idarə edirəm, bütün sahələrdə, o cümlədən hərbi